Azərbaycanın milli qəhrəmanı Natiq Qasımovun anası Dursun Qasımovaya ev verilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov Facebook səhifəsində məlumat verib. Bu gün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid milli qəhrəman Natiq Qasımovun anası Dursun Qasımovaya Gəncə şəhərində yerləşən MİDA yaşayış kompleksindən 2 otaqlı tam təmirli mənzil təqdim edilib. Qeyd edim ki, Prezident İlham Əliyevin 25 iyun 2024 4-cü il sərəncamına əsasən Natiq Səlimovlu Qasımova Azərbaycanın milli qəhrəmanı adı verilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyə o bildirib. Qeyd edək ki, bir müddət əvvəl Natiq Səlimovlu Qasımova Azərbaycanın milli qəhrəmanı adı verilməsi ilə əlaqədar onun anası Qasımova Dursun Əsgər qızına prezident təqaüdü təyin edilmişdi.